2020-ci ilin 18 avqust tarixindən etibarən Qida Təhlükəsizliyi Agentliyi və aidiyyatı qurumlar tərəfindən Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş COVID-19 profilaktikasına dair metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə ictimai yaşayış müəssisələrində gündəlik monitorinqlər keçirilir. Elə bununla bağlı son vaxtlar cəmiyyətdə bir sıra fikir ayrılıqları yaranıb, əsassız cərimələrlə bağlı iddialar səsləndirilir. Bu məsələlərə studiyamızın qonağı ilə aydınlıq gətirəcəyi qonağımız Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyevdir. Xoş gəlmiş Əkbər müəllim. Salam, xoş gördük. Əkbər müəllim, başladıq bu iddialardan, yəni bu cərimələrin yazılması nə dərəcədə həqiqətə uyğundur bunlar? Təşəkkür edirəm və həqiqətən də həssas bir mövzudur və Qida Təhlükəsizliyi Agentliyi qeyd etdiyiniz kimi cari ilin avqustun 18-dən etibarən monitorinqləri başlamış və məlum olduğu kimi fevral ayının 1-dən ictimai yaşayış müəssisələri yerində fəaliyyətə başlamağını nəzərə alaraq Nazirlər Kabineti müvafiq qərarlarla qəbul edilmiş qaydaların yerlərdə icra vəziyyətinin yoxlanılması məqsədi ilə monitorinqlər aparılır. Qeyd edeyim ki, bu dövr ərzində təqribən 56 mindən çox monitorinqlər həyata keçirilmişdir və monitorinqlərdə zamanı həm sahibkarlıq subyektlərini qeyd edilən qaydalara riayət edilməsindən barı maarifləndirici işlər görülmüş, onların diqqətlərindən bu sahələr çatdırılmışdır. Həmçinin kütləvi informasiya vasitələrində, sosial şəbəkələr vasitəsilə də müxtəlif video çaxlar, müxtəlif yazılarla qaydalar barədə mütəmadi olaraq sahibkarlıq subyektləri maarifləndirilir. Lakin buna baxmayaraq, əfsuslar olsun ki, bəzi hallarda reydlər zamanı müşahidə olunur ki, ictimai yaşayış müəssisələri Nazirlər Kabinetinin qərarları ilə təsdiq edilmiş sıxlıq normalarına riayət etmirlər. Müxtəlif korporativ tədbirlərin təşkil edilməsini belə deyək ki, təşkil edirlər. Həmçinin masalar arasındakı məsafə, həmçinin masalarda bilirsiniz ki, 6 nəfərdən çox əyləşməsi hələ ki, belə deyək ki, qadağa qoyulmuşdur. O tələblər riayət edilmədən müxtəlif korporativ tədbirlərin keçirilməsinə cəhdlər tərəfimizdən faktlar aşkarlanmışdır və bu faktlarla da bağlı agentlik tərəfindən müvafiq qanunvericinin tələblərinə uyğun olaraq inzibati tədbirlər görülmüşdür. Belə ki, qeyd edilən pozuntular, yəni sıxlıq normalarının pozulması ictimai yaşayış müəssisədə koronavirus infeksiyasının ilə bağlı operativ nəzarət üzrə məsul şəxslərin təyin edilməməsi və bu kimi digər hallar karantin rejimi qaydalarının pozulması kimi qiymətləndirilir və inzibati xəta hadisəsidir. Və qeyd edeyim ki, agentlik tərəfindən aparılan yoxlamalar zamanı həm dediyim məqamlar, həmçinin də belə deyək ki, İctimai yaşayış müəssisələrində çalışan personalın, orada xidmət göstərən personalın müvafiq qoruyucu vasitələrdən, masklardan istifadə edib-etməməsinə də əməkdaşlarımız tərəfindən nəzarət edilir. Qeyd edeyim ki, bizim bu tədbirlər, nəzarət tədbirləri həftənin 7 günü davam eləyir və məqsəd də ki, koronavirus infeksiyasının yayılmasının qarşısının alınması və müvafiq olaraq da sahibkarlıq subyektlərinin diqqətinə qeyd olunan tələblərə çatdırmalıdır. Cərimənin məbləği nə qədərdir? İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən karantin rejimi qaydalarının pozulması ilə bağlı vəzifəli şəxslər 4000 manatdan 5000 manata qədər, hüquqi şəxslər 5000 manatdan 11000 manata qədər. Həmin maddənin 2-ci bəndi ilə isə qoruyucu vasitələrdən, maskalardan istifadə edilməməsinə görə vəzifəli şəxslər 300 manat, hüquqi şəxslər isə 600 manat məbləğində cərimə olunurlar. Sahibkarlıq subyektlərinin, məsələn, belə olan halda üzərinə hansı məsuliyyət düşür? Necə izah edə bilərik? Sahibkarlıq subyektlərinin üzərinə düşən məsuliyyət ondan ibarətdir ki, Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən ictimai yaşayış müəssisələrində qonaq qəbul zallarına dair sıxlıq normaları müəyyənləşdirilmişdir və sahibkarlıq subyektləri, ictimai yaşayış müəssisələri ona uyğun olaraq qonaq zallarında masaları düzməli və ona uyğun olaraq qonaq qəbul etməlidir. Və həmin qərara əsasən masalar arasındakı məsafə 2 metr və hər masada oturacaqlar arasındakı məsafə 1 metr olmalıdır. Bu tələblərə riayət etməlidirlər və həmin qərara əsasən restoran, yeməkxana, kafe tipli ictimai yaşayış müəssisələrində də sıxlıq normaları müəyyənləşdirilmiş, adam başına düşən sahə müəyyənləşdirilmiş və ümumi sahəni həmin rəqəmə bölməklə qonaq sayını asanlıqla çıxartmaq olur. Və əlavə olaraq Nazirlər Kabinetinin sözü gedən qərarı ilə ictimai yaşayış müəssisələri qeyd olunan tələblərə yerdə icrasını nəzarət etmək məqsədilə operativ nəzarət üzrə məsul şəxslər müəyyənləşdirilməlidirlər və həmin məsul şəxslər ictimai yaşayış müəssisələrində gələn qonaqlara koronavirus pandemiyası zamanı karantin şərtləri barədə onların diqqətlərinə çatdırmalı, müvafiq qeydlər aparmalı, yeri gəldikdə isə personala müvafiq məlumatlar, təlimlər keçməlidir və bununla da ictimai yaşayış müəssisələri ilkin olaraq məsul şəxslərini müəyyənləşdirməli və belə deyək ki, qeyd olunan tələblərə
yerdə icra edilməsi məqsədilə öz daxillərində nəzarət tədbirlərini qurmalıdırlar. Əkbər müəllim, həmin o səsləndirilən fikirlər arasında maraqlı bir məqam da vardı ki, yəni ailə üzvləri gəlir bir masa ətrafında oturur. Yəni təbii ki, ailə üzvüsə bunlar arasında sosial məsafə necə qoruna bilər? Eyni evdən gəliblər və həm də onlar maska taxmırsa, oturursa eyni masa ətrafında və maska taxmasa bu halda da cərimələnir. Yəni bunlar həqiqətdir. Bəli, tamamilə deyirəm ki, bu tam əsassız iddialardır. Bu iddiaların heç bir əsası yoxdur. Çünki gündəlik olaraq bizim monitorinqlərimiz həm əməkdaşlarımızın üzərində olan yaxa kameraları ilə qeydiyyatı aparılır, yaxa kameraları ilə həmin monitorinqlər qeydiyyatı aparılır və mərkəzləşdirilmiş, belə deyək ki, monitorinqin nəticələri hamısı mərkəzə ötürülür. Və biz də agentlikdə həmin məlumatları təhlil edirik. Bu iddialar əsassız iddialardır. Biz bunu həmçinin kütləvi informasiya vasitələri ilə də işıqlandırırıq ki, ictimai yaşam müəssisələri hansı karantin qaydalarını pozur. İddia olunur ki, ailə üzvləri yəni bir-birinə söhbət zamanı yaxınlaşırlar, aralarındakı burada məsafə pozulur və Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları bu ilə bağlı cərimə sanksiyası tətbiq edilir. Xeyr, əsla belə deyil. Agentliyin əməkdaşları mütəmadi olaraq yerlərdə ictimai yaşam müəssisələrinin sahiblərinə, onların sahibkarlarının tələbləri diqqətlərinə çatdırılır. Bu cür kobud pozuntular baş verdiyi təqdirdə isə qeyd etdiyim korporativ tədbirlərin keçirilməsidir. Sıxlıq normalarının kobud şəkildə pozulmasıdır. Məsələn, 15-20 kvadrat metrlik bir zala 10 nəfərin, 15 nəfərin bir yerdə əyləşməsi sözsüz ki, sıxlıq normalarının pozulmasıdır. Bu barədə inzibatı xətalar məcəlləsinə uyğun olaraq inzibat tədbirlər görülür. Təşəkkür edirəm studiyamıza gəldiniz və belə suallarımızı ətraflı cavablandırdınız. Minnətdaram. Xatırladım ki, qonağımız Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyevdir. Biz onunla ictimai yaşam müəssisələrində koronavirus pandemiyası ilə əlaqədar aparılan monitorinqlərə dair müzakirə etdik.